Burada aşağıda qeyd olunub. 8 aprel 2020-ci il tarixində saat 15:00-dan 15:30-a qədər portalda müəyyən dayanmalar ola bilər. Müvəqqəti narahatçılığa görə üzr istəyirik. İstifadəçi PIN-imi qeyd edirəm. Şifrəni də qeyd edirəm. Daxil ol düyməsinə basırıq. Belə bir bölmə açılır. Saytda qeyd olunur ki, 15:00-dan 15:30-a qədər, yəni həmin bu elektron portalda müəyyən dayanmalar ola bilər. Profilaktik tədbirlər görəcəyik. Amma giriş eləyəndən sonra da belə bir problemlə yanar. Kanalımıza müraciət edən şikayetçi bildirir ki, dövlətin işsiz vətəndaşlara verdiyi 190 manat bir dəfəli müavinət üçün esosial.az saytından insanlar qeydiyyatdan keçə bilmir. O, əlavə edir ki, sayta daxil olduqda gecikmələr baş verir. Bəzən xəta verərək heç daxil olmaq belə mümkün olmur. Şikayetçinin sözlərinə görə, sayt vətəndaşların istifadəsi üçün hələ də hazır vəziyyətdə deyil. Nəzərə alaq ki, ölkəmizdə yaşayan bəzi vətəndaşlar internetdən istifadə edə bilmir. Buna həm texniki bilikləri, həm də maddi cəhətdən büdcələri çatmır. Buna görə də onlayn qeydiyyatdan əlavə qaynar xətlər də operativ şəkildə fəaliyyət göstərməlidir. Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Mərkəzləşmiş Elektron İnformasiya Sisteminin məşğulluq alt sistemində işsiz kimi qeydiyyatda olan şəxslərə koronavirus pandemiyası ilə əlaqədar xüsusi karantin rejiminin tətbiq olunduğu dövrdə aylıq 190 manat məbləğində bir dəfəli ödəmə veriləcək. Hər vaxtınız xeyir olsun. Deməli, sosial şəbəkələr vasitəsilə yayılan rəsmi xəbər Əmək və Əhalinin Dövlət Sosial Müdafiəsi Nazirliyi tərəfindən dövlət məşğulluq orqanlarında olan işsiz şəxslərə 190 manat məbləğində yardım. Qeydiyyatdan keçmək üçün daxil oluruq portala. Burada hər hansısa bir əməliyyat aparmaq üçün qeydiyyatdan keçmək vacibdir. Mən qeydiyyatdan keçmişəm, giriş bölməsinə daxil olurum. İstifadəçinin adı və şifre ilə qeydiyyatdan keçmək olar. Bir də asan login ilə. Mən asan login ilə daha artıq qeydiyyatdan keçmişəm. Davam et düyməsinə basıram. Diqqət, bugün 8 aprel 2020-ci il elektron sosial portalı üzrə aşağıdakı rayon və şəhərlər üzrə işçi şəxslərin qeydiyyatı aparılır. Bakı Binəqədi, Bakı Yasamal, Bakı Nəsimi, Lənkəran və digər Respublika rayonları nəzərdə tutulur. Bizdə Bakı Yasamal rayonudur. İstifadəçi fini ilə giriş. Burada aşağıda qeyd olunub. 8 aprel 2020-ci il tarixində saat 15:00-dan 15:30-a qədər portalda müəyyən dayanmalar ola bilər. Müvəqqəti narahatçılığa görə üzr istəyirik. Bunu başa düşdük. İstifadəçi pinimi qeyd edirəm. 5RRHRR5. Burada şifre istəyir. Şifrəni də qeyd edirəm. Yəni bütün bu videonu izləyənlər, yəni hamısı baxa bilər. Daxil ol düyməsinə basırıq. Belə bir bölmə açılır. Saytın özündə qeyd olunur ki, 15:00-dan 15:30-a qədər. Saytda qeyd olunur ki, 15:00-dan 15:30-a qədər, yəni həmin bu elektron portalda müəyyən dayanmalar ola bilər. Profilaktik tədbirlər görəcəyik. Amma giriş eləyəndən sonra da belə bir problemlə yanar. Yəni mən hal-hazırda, yəni belə deyim də, heç bir yerdə işləmirəm, çalışmıram. Amma bu xidmətdən də istifadə edə bilmirəm. Amma buna baxmayaraq, 2 gün bundan qabaq elektron müraciət ünvanlamışam Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə ki, heç bir yerdə çalışmadığım üçün prezidentin 200 min vətəndaşa ayırdığı vəsaitdən yararlanmaq üçün sizdən kömək istəyirəm. Yəni sizdən xahiş edirəm.